Dovşanlar. Sevimli likləri və mülayimlikləri ilə Allahın moni sənətinin təcəllisi olan dovşanların boyları böyüdükdə 50-70 santimetrə çatır. Bir dovşanın yanına yaxınlaşdıqda nə qədər sürətlə qaçdığını müşahidə edə bilərsiniz. İti eşitmə qabiliyyətləri sayəsində ən zəif səsi və ya xışltını hiss edib, var gücləri ilə qaçırlar. Arxa ayaqları ön ayaqlarından daha uzun və güclüdür. Bu xüsusiyyətləri sayəsində saatda 60-70 kilometr sürətlə qaça bilir və bir dəfəyə 6 metr irəliyə sıçraya bilirlər. Dovşan şükhüyen bir avtomobildən daha sürətlə qaça bilir. Dovşanların dişləri davamlı olaraq uzanır. Bir şeyə gəlmirmək dovşanların dişlərinin aşlanmasını və hər zaman lazimi ölçüdə qalmasını təmin edir. Dovşanlar burunlarındakı hüceyrələr vasitəsilə qoxunu yaxşı hiss edirlər. Üst dodaqlarında aşağı-yuxarı hərəkət edən 20-25 ədəd duyğu lifləri mövcuddur. Bu duyğu liflərindən istifadə edərək ətraf mühit haqqında daha çox məlumat əldə etməyə çalışırlar. Buna görə də dovşanların burunları və üst dodaqları davamlı olaraq hərəkətdədir. Yer üzündə müxtəlif xüsusiyyətlərə malik olan bir çox dovşan növü vardır. Soyuq bölgələrdə yaşayan dovşanların əksəriyyəti ağ rəngdə olur. Velaneklə qarın üstündə görünmürlər və asanlıqla gizlənə bilirlər. Bəzi dovşanlar yuvalarını torpağın altında düzəldir və bu şəkildə qorunurlar. Digərlərinə nisbətən daha böyük olan çıl dovşanlarının ayaqları və qulaqları daha uzun olur. Səhrada yaşayan Amerika dovşanının isə iri qulaqları var. Bu qulaqlar dovşanın sərinləməsinə kömək edir. Göründüyü kimi o cəhətdə dovşanları da digər bütün canlılar kimi ehtiyaclarını təmin edən xüsusiyyətlərlə birlikdə bir anda yaratmışdır. Allah qoruyandır və hər canlının ehtiyacını ən yaxşı biləndir. Gölmüş şeytandan Allaha sığınıram. Halbuki göylərdə və yerdə olan hər bir məxluq istər istəməz ona təslim olmuş və ona da qaytarılacaqlar.